koronavirusa yoluxan əməkdar artist Yaqub Zurufçu vəfat edib. Bu barədə APAE Yeni Klinikanın reanimasiya şöbəsinin müdiri Emil Qasımov məlumat verib. O, sənəçinin bir saat əvvəl həkimlərin səyinə baxmayaraq vəfat etdiyini deyib. Qeyd edək ki, koronavirusa yoluxan əməkdar artist bir müddət əvvəl Yeni Klinikanın reanimasiya şöbəsinə yerləşdirilmişdi. Yaqub Zurufçu 1956-cı ildə aprelin 8-də Təbriz şəhərində anadan olub. 1989-cu ildə Gülağa Məmmədovun dəvəti, Vətən Cəmiyyətinin köməyi ilə ilk dəfə Azərbaycana gələn müğənni 2009-cu ildə Azərbaycan Respublikasının əməkdar artisti adına layiq görülüb. Allah rəhmət etsin.